Tofiq Bəhramov adına Respublika stadionunda sektorun tavanı uçub, tavan qoparaq içəri düşüb. Təmir üçün sektorun tavanına çıxan fəhlə ehtiyatsızlıqdan yerə yıxılıb. Hündür məsafədən beton və oturacaqlara çırpılan şəxsin vəziyyətinin hazırda ağır olduğu bildirilir. Onda qeyd edək ki, dekabrın 14-də stadionda UEFA Avropa Liqasının qrup mərhələsinin 6-cı turunda Qarabağ-Hekken görüşü keçiriləcək. Oyun Bakı vaxtı ilə saat 21:45-də başlayacaq.